Narahatlıq yaradan ağız qoxusu bir çox insanın həyat keyfiyyətinə təsir edən, bəşəri münasibətlərini məhdudlaşdıran mühüm bir problemdir. Ağız qoxusu həm bizi, həm də ətrafımızdakı insanları narahat edir. Bununla mübarizə aparanlar danışmaqdan çəkinir, ya da danışanda ağzını bağlamağa ehtiyac duyur. İnsanların özünə olan etibarını itirməsinə səbəb olan ağız qoxusu psixoloji problemlərə yol açan haldır. Bəs yaxşı, ağız qoxusunun səbəbi nədən irəli gəlir? Tüpürcək vəzlərinin əsas vəzifəsi tüpürcək ifraz etmək və bu maddənin ağız içinə ötürməkdir. Gün ərzində qida qəbulunun azalması, acılıq, susuzluq ağızda tüpürcək miqdarını azaldır. Gecələr də tüpürcək ifrazatı yuxuda tamamilə sıfırlanır. Ağızda selik hasilatı azalan zaman ağız özünü təmizləmək üçün ehtiyac duyduğu mayeni tapa bilmir. Bu səbəbdən xüsusilə səhərlər oyanan da ağızdan pis qoxular yayılır. Bəs yaxşı, hansı xəstəliklər selik istehsalını azaldır? Şəxsi səbəblər xaricində antihistaminlər, təzyiq dərmanları, psixiatrik dərmanlar, şəkər xəstəliyi, anemiya və qızdırma da selik istehsalını azaldan səbəblərə daxildir. Bunun xaricində ağız içində yaranmış infeksiya, inkişaf etmiş diş əti xəstəliyi ağızda pis qoxuya səbəb ola bilər. İndi gəlin görək, suyun ağız qoxusu üzərindəki güclü təsiri nədən ibarətdir. Müxtəlif səbəblərdən azalan tüpürcək miqdarını lazım olan səviyyəyə gətirmək üçün su içmək çox zəruridir. Gündə 2 litr su içmək diş sağlamlığını qorumağa və tüpürcəyin az olmasından dolayı yaranan ağız qoxusunun qarşısını almağa yardım edir. İntensiv olaraq çay, kofe, spirtli içki içmək və şəkərli qidalar yemək ağızda bakteriyaların artmasına səbəb olur və bunun nəticəsi olaraq da ağızda qoxu yaranır. Ona görə də sadaladığım yemək və içkilərin az miqdarda istehlak edilməsi lazımdır. Həmçinin siqaretdən imtina etmək də bu məsələdə böyük əhəmiyyət daşıyır. Bəs yaxşı, ağız qoxusunu hansı vasitələrlə aradan qaldırmaq olar? Diş təmizləmə əməliyyatı ilə yanaşı, dili fırçalamaq və diş ipi ilə diş aralarında toplanan yemək artıqlarını təmizləmək də ağız qoxusunu əngəlləyir. Apteklərdə satılan nanə ətirli ağız qarqaraları, yeməklərlə birlikdə nanə və cəfəri yemək, alma yemək, şəkərsiz saqqız çeynəmək də ağız qoxusunu aradan qaldırmağa yardımcı olur. Yeməkdən sonra mütləq dişləri fırçalamaq lazımdır. Tərkibində florid olan diş məcunu ilə gündə ən azı 2 dəfə, xüsusən də yeməkdən sonra fırçalamaq lazımdır. Araşdırmalarla sübut olunmuşdur ki, antibakterial xüsusiyyətlərə malik diş pastaları pis qoxuları azaldır. Gündə ən azı bir dəfə diş ipindən istifadə edin. Düzgün diş ipindən istifadə dişlərinizdəki qida hissəciklərini və bakteriyaları təmizləyir və ağız qoxusunu idarə etməyə kömək edir. Diş protezlərinin və ya diş aparatlarının təmizlənməsi. Əgər protez və aparatlar taxırsınızsa, onları gündə ən azı bir dəfə və ya diş həkiminizin göstərişi ilə tez-tez təmizləməlisiniz. Diş həkiminiz sizə ən yaxşı təmizləyici məhsulları tövsiyə edə bilər. Ağız quruluğundan qaçınmaq. Ağzınızı nəmli tutmalısınız. Bunun üçün tütün məmulatlarından uzaq durub, daha çox su istehlak edə bilərsiniz. Ağız qurumasına səbəb ola biləcək kofe, sərinləşdirici içkilər və ya spirt kimi içkiləri məhdudlaşdırmalısınız. Bununla yanaşı, müntəzəm olaraq yeni diş fırçası almanız və diş fırçanızı hər 3-4 aydan bir dəyişdirməyi unutmayın. Müntəzəm olaraq diş müayinələrinə getməyiniz, dişlərinizi və ya protezlərinizi müayinə etməyiniz tövsiyə olunur. Diş xəstəliklərinə və diş baxımına etinasızlıq etmək ağız qoxusunun yaranmasına səbəb olur. Diş çürümələri, bəzi diş əti xəstəlikləri, ağız içində olan köhnə protezlər də ağız qoxusuna səbəb olur. Bu narahatlığın mütəxəssis həkim tərəfindən müayinə və müalicə edilməsi lazımdır. Dil çox çökük quruluşu ilə bakteriyaların rahat yerləşib çətin təmizləndiyi toxumadır. Odur ki, dişlərlə yanaşı dilin səthinin və xüsusilə arxa hissəsini fırçalamağı unutmayın. Bu qoxunun qarşısını almaq baxımından əhəmiyyətlidir.